məsələ oldu orada. Suallarımız yekunlaşır, amma məndə bir həmişə ənənəvi sual var. Bu ümumi verirəm həmişə. Bu ölümlə bağlıdır. Ölümə münasibət. Ondan indi xoşun gəldi, gəlmədi. Bu bilirsiniz, insan yaranır və qurban olduğum həriyə bir yaş verib və o yaşı yaşayır və bu dünyadan köçür. Bundan yavaş-yavaş adam yaşlaşdıqdan barışır. Barışır. Məsələn, cavanlıqda deyir, ha necə mən? Məsələn, mən 30 yaşında dedim, necə mən varam, birdən yoxam, bu nə tər ola bilər? Adam qəbul eləmir. Amma yaşlaşırsan, sonra yan yörəndə nə qədər dostları, tanışları itirirsən və onun şahidi olursan və bilirsən ki, sənin də axırı belədir. Və insanın ən çatışmayan cəhəti budur ki, bütün bunları görə-görə yenə də pisliyindən, ondan sonra qeyri-insani davranışlar, davranışlarından əl çəkmir. Bu ibrət olmur. Amma ibrət olunan adamlar var. Yəni bilir ki, mənim sonumdur. Və insan əməlləri ilə bu dünyada hörmət qazanmalıdır və deməməlidirlər ki, hə, bunun yanındakılara Allah rəhmət eləsin. Özünə deməlidirlər ki, hə, Allah ona rəhmət eləsin. Çox yaxşı adam idi, savab işlər görürdü. Yəni insan yaşa dolduğu zaman əgər imkanı varsa, savab işlər çox görməlidir. Və təbii ki, bu dünyada tutub qalan olmayıb heç kim və insan yavaş-yavaş barışır. Amma məsələn mən özüm üçün deyirəm ki, və belə də hamıya arzu edirəm ki, insan belə xəstələnib o yorğan döşəyə düşüb insanları bıxdırmasın, özü də gündə ölüb dirilməsin. Məsələn, Babək filmində belə bir söz var. Mən sizə hər gün ölüb dirilməyi qadağan eləyirəm. Yəni, orada belə bir söz var. Amma o adam ki, yorğan döşəkdə ölür, dirilir, ölür, dirilir. Mən həmişə deyirəm ki, mənə xoşbəxt bir ölüm ver. Yəni. Elə bir bax, dünyasını dəyişmiş hansı insan real görüşmək şansınız olsa görüşərdiniz? Onlar bir dövr. Oydu. Atam. Məsələn, mən institut həyatımı gördü, amma mənim kinoda oynamağımı görmədi. Görmədi. Anam gördü rəhmətli, amma məsələn istəyərdim ki, ona görüşüm və ona yaşadığım dövrdə nə eləmişəmsə ona hesabat verəydim. Bunu görüm. Çox sağ olun. Sonda bizim ənənəvi hədiyyəmiz var. Deməli, mən də qonağa təqdim edirəm. İndi qonaq da mənə nəsə verə bilər. Deməli, Rasim müəllim, bəlkə də bu kitab sizdə var, amma mən bizdə həmişə təşkilata dəstək olur. Mən onların kitablarından verirəm. Amma dedim ki, Rasim müəllim necə təəccübləndirdim ki, bəlkə də bu kitab onda yoxdur. İlham Rəhimlinin sizin haqqınızda kitabı var, amma çoxdan yazılmış kitabdır. Mən burada baxdım, tapamadım. 70 il deyimədir. Hə, dedim bəlkə Rasim müəllimə bu kitabı hədiyyə versəm daha yaxşı olar. Otağında yoxdur. Çox sağ olun. Bu məndən sizə hədiyyədir. Vardı, mən də payladım. Bilirəm ki, o çox köhnə nəşrdir deyə. Az qala bilər, kimsə sizə istəyə bilər. Bu məndən sizə hədiyyədir. Çox sağ olun, təşəkkür edirəm. İndi otağınıza qoyarsınız və necəsə. Hə, təşəkkür edirəm. Mənim də belə bir kitabım var. Bu da bu belə bir kitabdır. Mən də nə gözəl. Müqabilində çox sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Bizə lazım. Hə? Əlləriniz də bizə lazım. Çox gözəl. Cəmiyyətin qəm nuru. Çox qəşəng adı var.